Hər kəsə salam, Öznet kanalına xoş gəlmisiniz. Dostlar, bu günki videoda onlayn həkimə necə yazılmaq olarsa o barədə danışacağıq. Məsələn, orasında ki mən paşa zığ orta vasitəsilə sığortalayım. Üstüze sağlığı bu yaxınlarda bir gedir xəstələnmişdim və həkimə yazılmaq üçün paşa zordaya yığılmışdım. Məselə arasındakı 3-4 dəqiqətdə gözləirdim və operatorla əlaqə saxlaya bilmədim və bu gözləmə vaxtı mənə məlumat verildi ki, siz həkimə onlayn olaraq da yazıla bilərsiniz. Bu məlumatı aldıqdan sonra qərarə gəldim ki, artıq gözləməyəcəm, çünki ümumiyyətlə rəqəmsal həllərə üstünlük verirəm. Ona görə də kompüterə açaraq qeydiyyata düşmə qərarına gəldim, yəni onlayn yazılmaq və əlbəttə ki, düşündüm ki, bunu edərkən mütləq olaraq bir video çəkib sininə paylaşacağam. Odur ki, gəlin birlikdə baxaq görək bunu necə edilir. Əlbəttə ki, nə müxtəlif şəkildə linkə gədirəcəm ki, siz də keçid alıb özünüzdə ətraflı məlumat əldə edəyəsiniz. İlkinci sayta daxil oluruq. Vəsaitə daxil olunduqdan sonra gördüyünüz kimi burada məlumat qeyd olunmalıdır. Ad, soyad, doğulma tarixi, əlaqə nömrəsi, e-mail və həkimə müraciət tarixi. Buna əlavə klinikə seçilir və şəxsi məlumat qeyd olunur. Daha sonra göndərdiyiniz məxsi seçilir və artıq bundan sonra gördüyünüz kimi ekranda məlumat çıxır ki, təşəkkür edirik, sizinlə yaxın zamanda əlaqə saxlanılacaqdır. Bundan sonra sizinlə əlaqə saxlanılır və əlavə məlumatlar dəqiqləşdirilir və sizin artıq qeydiyyatınız tamamlanır. Bu da ki, əlbəttə ki, vaxta qənayətdir. Əgər siz məsəl üçün bu şəxsi məlumatlar bölümündə ətraflı məlumat qeyd edirsiniz ki, mənim müraciətim bunla və bunla qədərdir yoxsa falan kimi simptomlarım mövcuddur və özümü ökdədə də yaxşı hiss etmirəm. O zaman sığortanın işçiləri isə ki, zəng edəyəkən artıq məlumatlı olacaq ki, hansı həkimə yazılmanız dəvam məqsədə uyğundur. Bu qədər dostlarım deyirəm ki, gələcəkdə xəstələnməyəcəksiniz və bu məlumat sizə o qədər də lazım olmayacaq, amma hər ehtimala qarşı gəyərə gəlim ki, sizinlə paylaşım. Özünüzə yaxşı baxın və növbəti videolarda görüşməyəmədilə.